Saloğlu Mebel'dən möhtəşəm kampanya. Bu qonaq dəsti 30% endirimlə cəmi 1408 manata. 5 predmet: masa, konsol, gümüşlük, qaşıqlıq və TV stand. Hətta bununla da bitmir. Üzərində açılan sandıqlı divan dəsti hədiyyə edilir. Bəli, yanlış eşitmədiniz. 30% endirimlə qonaq dəstini əldə edirsiniz. Üzərində isə bu gözəl divan dəsti hədiyyə edilir. Tələsin, bu şansı qaçırmaq olmaz.